Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar və dəyərli izləyicilərimiz. Hər birinizi Kisal İnternet Televiziyasının efirindən salamlayıram. Bizimlə siyasi baxış verişini izləyirsiniz, əziz tamaşaçılar. Mövzumuzu və aktual suallarımızı studiyamızın qonağı ilə müzakirə edib cavablandıracaq. Studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı Nigar Məmmədovadır. Xoş gəlmişsiniz Nigar xanım. Xoş gördük. Dəvətimizi qəbul edib gəldiyiniz üçün təşəkkür edirik. Nigar xanım, bugün aktual mövzu bildiyimiz kimi cənab prezident İlham Əliyev gələcəyin oyunları 2025 qlobal turnirin açılış mərasimində iştirak etmək üçün Birləşmiş Ərəb Əmirliklərində səfərdədir. Hal-hazırda bu səfərlə bağlı və təəssüratlarınızı və fikirlərinizi öyrənmək istərdik. Nə demək istədiniz? Buyurun. Ümumilikdə gəlin Azərbaycanın xarici siyasətində Ərəb ölkələri ilə münasibətlər aparıcı bir istiqamət təşkil edir. Bu da üst-üstə düşən mövqelərdən irəli gəlir. Elə Birləşmiş Ərəb Əmirlikləri bir tarixə nəzər salaq. Çünki qoşulmama hərəkatına sədrlik etdiyi zaman Azərbaycan nə qədər Ərəb ölkələri Azərbaycan təşəbbüslərini dəstəkləyib, Azərbaycan tərəfindən keçirilən tədbirlər və s. bütün bunları Ərəb ölkələri tərəfindən dəstəklənməsini biz görmüşük, təşəbbüslərin dəstəklənməsini görmüşük. Bakı prosesinə nəzər salsaq, hansı ki, məhz Azərbaycan bu prosesin təşəbbüskarı olub 2008-ci ildə yenidən Ərəb ölkələri məhz sivilizasiyalar arası dialoq vasitəsilə, mədəniyyətlər arası dialoq vasitəsilə konfliktlərin aradan qaldırılması, konfliktlərin çözülməsi, onların qabağın alınması kimi təşəbbüsü və bu təşəbbüsü onlar Avropa ölkələri ilə birlikdə əməkdaşlıq nəticəsində qlobal arenada, beynəlxalq arenada təşviq ediblər. Bu da məhz Ərəb ölkələrinin Azərbaycanın siyasətinin dəstəklənməsinin təzahürüdür. Ümumilikdə Birləşmiş Ərəb Əmirliklərini götürsək və bugünkü beynəlxalq arenada Birləşmiş Ərəb Əmirlikləri öz iqtisadi templəri ilə, iqtisadi inkişaf templəri ilə fərqləndiyini biz görəcəyik və nə qədər neftdən gələn gəlirlər insan kapitalına çevrilməsi ilə, yəni bütün bunlar beynəlxalq arenada Birləşmiş Ərəb Əmirliklərinin xüsusi bir yerə malik olduğunu bəli biz qeyd etməliyik və öz xarici siyasətində burada biz paralel də aparmalıyıq. Birləşmiş Ərəb Əmirlikləri və Azərbaycan Respublikasının üst-üstə düşən mövqeləri var. Yürütdüyü siyasətdə üst-üstə düşən mövqeləri var. Bir-birlərini həm beynəlxalq təşkilatlarda dəstək verən bir mövqeləri var. Azərbaycanın ədalətinin bərpası, haqq yolunda Azərbaycanın elə bugün bərpa quruculuq işlərində Birləşmiş Ərəb Əmirliklərinin Azərbaycana dəstək olmasını biz qeyd etməliyik. Amma qayıdaq Birləşmiş Ərəb Əmirliklərinin siyasətinə, çünki biz dedik ki, üst-üstə düşən mövqeləri var. Orada o praqmatizm, məhz o stabillik, məhz diplomatiya yolu ilə problemlərin qarşısının alınması, məhz düşünülmüş strateji hədəflərə köklənmiş bir siyasətin yürüdülməsi bu Birləşmiş Ərəb Əmirliklərinin siyasətinin məhz təməlini təşkil edir. Əgər region aktorlarına biz baxsaq, müqayisə etsək, Birləşmiş Ərəb Əmirlikləri o ideoloji liderliyə belə bir iddiası yoxdur. Çünki əsas iddiası mən iqtisadi inkişafıma nail olum, o ideoloji liderliyi qoyaraq qırağa. Mən o çox vektorluq da var o xarici siyasətində. Azərbaycanla üst-üstə düşən mövqeyi də elə ondan ibarətdir ki, çox vektorluq bir prinsipi əsasında xarici siyasət yürüdür. Bu nə deməkdir? Mən ABŞ-la da qlobal mərkəzlərlə, güc mərkəzləri ilə, o super güclərlə daha doğrusu mən siyasətimi yürüdürəm. Həm Çinlə siyasətimi yürüdürəm, həm ABŞ-la siyasətimi yürüdürəm, həmçinin də Avropa ilə mən öz siyasətimi yürüdürəm və əsasən də o iqtisadi diplomatiya ki, hansı ki, əsas prioritet təşkil edir Birləşmiş Ərəb Əmirlikliyində, o iqtisadi siyasət onun elə əsas instrumentlərindən biridir. Hansı ki, öz siyasi alətinə çevirib o iqtisadi diplomatiyanı, çünki problemlərin qabağını almaqla, amma diplomatiya yolu ilə. Çünki biz bunu Yaxın Şərqdə də onun yürütdüyü siyasətini görürük. Çox aktiv
aktiv olmayaraq, amma xaosun qabağını almaq istəyi. Çünki o xaos, o problemlər gətirib sonda o iqtisadi bir blokada, iqtisadi problemlərə gətirib çıxardır ki, o da əlbəttə ki, əlverişli bir şərait yaratmır. Çinlə çünki texnoloji proyektləri, ABŞ-la təhlükəsizlik sahəsində layihələri, baxın, müxtəlif bir layihələr aparır ki, həmçinin də Avropa ilə yaşıl, həm texnoloji, həm yaşıl enerji keçidləri Çinə elə o hub kimi əsas bir həlqə kimi görür və fərqli yanaşmaları var ki, çünki axı o super güclərdə bir-birinin arasında o maraq toqquşması olmasın deyənə və Azərbaycana köklənək, əlbəttə ki, müstəqillik əldə etdikdən sonra o milli liderin rəhbərliyə gəldikdən sonra Birləşmiş Ərəb Əmirlikləri ilə Azərbaycan arasında münasibətlərə bir nəfəs verildi, bir inkişaf mərhələsinə qədəm qoydu. Mən burada qeyd etmək istərdim, 2005-ci ildə Ərəb Dövlətləri Liqası ilə Azərbaycan anlaşma memorandumu imzalayır və bu da artıq iki tərəfli münasibətlərə yeni bir qapının açılması deməkdir. Mən xüsusilə cənab prezidentin müsahibəsinə tamaşaçıların da fikrini kökləndirmək istərdim ki, cənab prezident nə qədər həm ərəb dövlətləri ilə əməkdaşlığa, həmçinin də onların içində Birləşmiş Ərəb Əmirlikləri, çünki Birləşmiş Ərəb Əmirlikləri bugün həm COP28-dən biz Birləşmiş Ərəb Əmirlikləri ev sahibliyi edirdi, biz COP29-u ev sahibliyə qəbul etdik. Digər tərəfdən yaşıl gündəliyin icrasında da bugün bir çox layihələrdə elə Mazda şirkətini götürsək, Birləşmiş Ərəb Əmirlikləri ilə biz çox sıx əməkdaşlıq edirik. Bundan başqa elə Azərbaycan Dövlət Neft Şirkəti Birləşmiş Ərəb Əmirlikləri neft hasilatı layihəsində səhmdardır. Həmçinin Birləşmiş Ərəb Əmirlikləri də qaz yatağında səhmdardır və bir çox istər tikinti, istər birgə müəssisələrin yaradılması və sair bir çox layihələrdə əməkdaşlığımız var. 2006-cı ildə bizim hüquq müqavilə bazamız zənginləşir və mən keçid almaq istərdim. O 2006-cı ildə bir məqama da toxunaq, istər iki qat vergi tutmanın aradan qaldırılması, kənd təsərrüfatı, elm, çox şahəli bir istiqamətlərdə sazişlər imzalanır. Burada elmdir, təhsildir, tibbdir, hərbi əməkdaşlıqdır. Həmçinin elə 2006-cı ili biz nəzərdə tutaq. 2016-cı ildə yenidən bilirsiniz, müxtəlif bir dövr keçərək bizim əməkdaşlığımıza yeni bir nəfər, həmin o perspektivlər təhlil olunur, prioritetlər müəyyənləşir. Bugün bizim artıq iki dövlət arasında hərtərəfli strateji əməkdaşlıq sənədimiz mövcuddur. Bu sənədə əsasən hərtərəfli strateji əməkdaşlıq komitəsi yaranıb. Bu çox vacibdir. Həmin komitə həm koordinasiya ilə məşğuldur, həmin komitə həm yol xəritəsi hazırlayır. Bu da nə qədər hər iki dövlət qardaşlıq, əməkdaşlıq münasibətlərinə çox böyük bir önəm verdiyini göstərir. Əlbəttə ki, iki dövlət arasında çox zəngin hüquq müqavilə bazası mövcuddur. İki dövlət arasında həmçinin birgə komissiya fəaliyyət göstərir. Bütün bunlar çox böyük bir imkanlar açır əməkdaşlığımızda. Bu həm iqtisadi əlaqələrdir, həm ticarət əlaqələridir. Ticarət dövriyyəmiz artır. 350-yə yaxın, hətta bu civarda şirkətlərin qeydiyyatdan keçməsi. Burada viza rejimini də biz qeyd etməliyik ki, yəni vizasız çox asanlaşdırılmış rejim vasitəsilə. Bu da insanlar arasında əlaqələri genişləndirilməsi, inkişaf etdirilməsi bu çox vacib bir faktordur ki, çünki bizi bağlayan tarix var, bizi bağlayan dəyərlər var ki, hansı ki, məhz onun da əsasında ənənəvi sahələrdən başqa Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri həmçinin də rəqəmsal texnologiyalara, süni intellekt sahəsində, çünki elə bu sahədə də sənəd də imzalanıb,
bu sahədə tələbələrə o elmin aşılanması. Çünki nə qədər rəqəmsal bilirsiniz, o neft gəlirlə əlbəttə hər iki dövlət enerji sahəsində dediyim kimi kənd təsərrüfatı, qida təhlükəsizliyi və s. müxtəlif sahələrdə, həmçinin də kiber təhlükəsizlik müxtəlif sahələrdə əməkdaşlıq edir. Amma burada hər iki dövlətin texnoloji baxımından bir mərkəzə çevrilməsi, həmçinin də bir turizm mərkəzinə çevrilməsi üçün o əməkdaşlığı da biz görürük. Məsələn, turizmdə əlavə gəlirlərin gətirilməsi. Bəli, o mərkəzə çevrilməsi, yəni bu perspektivlər də təhlil olunur. Bu da əlbəttə ki, yeni bir əməkdaşlıq qapılarının bəli, açılması demək. Çox sağ olun Nigar xanım, fikrinizi bölüşdüyünüz üçün təşəkkür edirik. Sağ olun. Belə əziz tamaşaçılar və dəyərli izləyicilərimiz, bugünkü verilişimizin sonuna gəldik. Nəzərinizə çatdırmaq istərdim ki, studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı Nigar Məmmədova idi. Gələn görüşlərədir.